Xanımlar və cənablar, Tanrı sizi bərxudar və bəxtiyar eyləsin. Az öncə sizə dəhşətli xəbər verdim. Polis özünə qəsd elədi. İndi isə 5 polisin bir qıza təcavüzündən danışacağam. Dəyərli həmvətənlərim, bildiyiniz kimi TikToka bizi qoymurlar çıxmağa. 360-dan çox kanalımızı bağladılar. TikTok diktatorların platformasıdır. Mərkəzi Çində, Kitaydadır. Ona görə kiçik həcmli yayımlarımızı 3-4 saatlıq Haqsızlığa Susma kanalında canlı yayımların içindən cəmaat tapa bilmir insanlar. İnsanları maraqlandıran mövzular üzrə gündə xırda videolarla, balaca videolarla burada bütün hadisələri anında işıqlandıracağıq. Ona görə hər birinizdən xahiş edirəm ki, Qabil Media kanalına, bu YouTube kanalına abunə olun. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, deməli, bayaqları bildiyiniz kimi keçmiş Dəvəçi, indiki Şabran rayonunda Ərəblər kəndində anadan olan Nicat adlı polis özünə qəsd elədi az öncə. Qəsd eləmə səbəbi polis serjantı təzə keçibdi, 2 il deyil. Polis serjantı işə düzəlmək üçün böyük həcmdə faiz götürür və işə düzələndən sonra faizi qaytaramayanda bilirsiniz ki də faizçilər hamısı rəisə patent ödəyirlər. Rəisə tapşırıb ki, faizi verəməyən adamı və sıxışdır ki, faizi versin. Rəis də söymək, təhqir eləmək, nələr daha nələr və polis serjantı Nicat axırda bezir öz tabe silahı ilə rayon polis şöbəsinin tualetində buradan özünə atəş açır, alnından atəş açaraq həyatına qəsd edir. Dəyərli mənə çox dəhşətli hadisədir. Hadisə az öncə olubdu. Yenə də deyirəm, bu gün oktyabrın 15-idir. Az öncə olub hadisə. Başqa bir hadisədən danışım. Bu daha da dəhşətli hadisədir. Deməli, Göygöl rayonunda 5 polis bir qıza təcavüz eləyir. Deməli, bir yol polisi serjantı Kamran adında yol polis serjantı bir qızı sevir, alladır, səni alacağam, səninlə evlənəcəm deyə bir bakirə qızı aldadır. 20 yaşından harca 18-19 yaşında qızı aldadır. Və deyir, biraz çıxaq da gəzək eləyək. Bu qızı götürür, aparır, bu qızı götürür, aparır serjant. Bilirsiniz, serjantların da yanında rəis olur da, belə zabit polis olur da, bütün yol polis maşınlarında bir zabit olur, bir serjant. Deməli, bu istəmək adından Kamran adında şərəfsiz yol polisi serjantı qızı evlənmək adı ilə aldadaraq aparır rəisinə bakirəliyini pozdurur. Dalıncaq özü qızı qanlı yenə də bakirəliyini özü bakirəliyi pozulan qızı dərhal özü də əlaqəyə girir və dalıncaq post patrul maşını bunları təsadüfən görür ağaçların arasında. Post patrul maşınından da 3 nəfər tökülür. Növbə ilə bir qızı 3 post patrul, 2 yol polisindən sonra da 3 post patrul qızı növbə ilə əlaqədə olurlar. Cins əlaqədə. Və nəticə etibarilə aləm deyir bir-birinə, deyilənə görə qıza maşına minən kimi sokun içinə uyuşturucu, vazbujdatel, necə deyə, həvəsləndirici dərman qatıblar. Qız özünü bilməyibdi. Dəyərləmə, onların tərkibi narkotik olur, bilirsiniz. Yəni Göygöl rayonunda 2 yol polisi, 3 dənə də post patrul, 5 polis bir qıza təcavüz eləyir. Və nəticə etibarilə qız pis vəziyyətdə, qanı tökülə-tökülə gəlir evə. Evə gəlib hadisəni danışır ayılan kimi və qızın bütün qohum əqrabaları tökülürlər polis şöbəsinə. Polis şöbəsinə tökülürlər, qırğın dava çıxır Göygöl polis şöbəsində. Xüsusilə qızın qadın qohumları daha çox tökülür. Dərhal rəis Vilayət Eyvazov Daxili İşlər Nazirinə məlumat verir. Daxili İşlər Naziri təcili o 5 dənə polisin 5-ini də işdən azad eləyir, amma pullarını alaraq. Pullarını alaraq, hərəsindən həm 5 min, 10 min, 50 min alaraq onların cinayət işi qaldırılıb həbsə girmələrinin qarşısını alır. Artıq cinayəti gizlədirlər. Sadəcə 5 polisin işdən çıxarılması ilə cəmaatı yatızdırıb aldadırlar. Mən polis şöbə o qızı istəyən Kamranın adını öyrəndim. Kamranın. Amma Göygöldə şərəfli insanlar varsa, əlbəttə ki, şərəfli insanlar var, amma bizi izləyən şərəfli insanlar varsa, o polislərin 5-inin də, qızın da adını bizə bildirməlidirlər mediaya. Yoxsa artıq bu işi bağlayırlar. O bir qıza 5 polis uyuşturucu dərman qataraq təcavüz eləyir və nəticədə o polislər işdən çıxarılır, amma cinayət işi qaldırılmır. Onlar heç biri həbsdə yatmayacaq. Belə şey olarmı Allah aşkına? Bu nə tər bir ölkədir? Mən deyəndə ki, bu ölkə ölkə deyil. Petuq Baycandır, Cırıq Baycandır, Qancıq Baycandır. Can Azərbaycan o vaxt olacaq ki, İlham Əliyev olmayacaq ölkənin başında. Bəyənin, paylaşın, bəlkə bir Göygöldən şərəfli insan çıxa, o 5 polisin adını və qızın adını bizə deyə, bu hadisəni daha da qabardarıq. Bütün İlham Əliyev dönəmində bütün bağlanmış cinayət işləri hamısı açılacaq. Ramiz Mehdiyevi aradan çıxardırlar. Mən sizə dedim, birini həbsdən, birini ölümlə, birini infarktdan, birini nə bilim nə ilə. Hərəsini bir cürə itirəcəklər. Sirri bilənlərin hamısını yox eləyəcəklər. İndi isə hələ öldürməmişdən izolyasiya eləyirlər, birdən qaçar. Hə, bu qardaş boş-boş şeylərə fikir verməyin, gəlin canlı yayıma görün nələr deyəcəm sizə.